Salam, əziz vətəndaşlar, dəyərli dostlar, hörmətli xanlar və bəylər və salam dünyanın ən ləyaqətli, ən sədaqətli və səviyyəsi ailəsi olan Azərfedim ailəsi. Necəsiniz? Mən bir 10 dəqiqə bundan qabaq Kim TV-də bir qonaq oldum, bilirsiniz. Yəqin ki, orada baxırdınız. Müəyyən məsələlərdən danışdıq. Bugün orada başladığımız bəzi məsələləri burada genişləndirəcəyik və Ukraynada baş verən hadisələrdən sizi xəbərdar edəcəyik. Eləcə də Xanlar Vəliyevin İlham Aslan oğluna qurduğu təliyə kim düşəcək? Bu məsələni müzakirə edəcəyik. Mən qətə əminəm ki, gec və ya tez Xanlar Vəliyev bu təliyə düşəcək. Özü qazdığı bu çalıya o özü düşəcək. Bugün saat 11-də artıq bilirsiniz ki, İlham Aslan oğlunun Nərimanov məhkəməsində növbəti məhkəməsi idi. Deməli, Əsədova Gültəkin adlı bir hakim qadın baxır o işə. Təbii ki, onlar hakim deyirlər, sadəcə olaraq qoyublar ki, o vəzifəni ləyaqətli hakimdə tutmasınlar. Bugün yəqin göstəriş vermişdilər ki, hələlik bu günləri həbs eləməyin, ya qəbul eləməyin, icraata da neyiniz eləyin. Bu günləri əzəm vətənilər İlham Aslanovun haqqında xüsusi iddiam qaydasında şəhət yazan yeganə Ələkbərovan əzəsi ilkin izlasda icraata qəbul edilmədi, geri qaytarıldı. Ona görə yox ki, hakim hesab elədi ki, İlham Aslanovun əməlində cinayət tərkibi yoxdur. Yox, qətiyyən. Qətiyyən belə şey fikirləşməyin. Sadəcə olaraq ərizə Cinayət Prosesual Məcəlləsinin 293.3-cü maddəsində nəzərdə tutulan qaydada yazılmadığına görə ərizəni dala qaytardılar. Yəni ki, istədiyiniz vaxt güya o qaydaya uyğun yazıb göndərsəz, biz İlhamı həbs eləyəcəyik. Mən bayaq Kim TV-də də dedim, İlham Aslanoğlunun həbsdəsinə baxsanız bizə çox xeyirdəsən mətənlər. Mən çox istəyirdim ki, onu həbs eləsinlər, mən çox arzuluydum ki, onu həbs eləsinlər. İlham Aslanoğlu həbsi Azərbaycan xalqını bir daha aildir, başa salır ki, baxın da, otaqda, qarşıda deyəndən kimdir? Bu tip adamların İlham Aslanoğlu kimi təmiz insanların həbsi mənim xalqımın heydərizmə qarşı nifrətini 1-100 artırır. Ona görə də belə həbslərdən siz qətiyyən narahatov eləməyin. İlham Aslanoğlu bu yola kəfənin yeyib çıxan kişilərdəndir. Həbsxana bizi qorxudan deyə yadırda qalsın. Mən 3 dəfə həbs olmuşam, ayrı-ayrı vaxta da 8 ildən bir, 10 ildən bir, amma İlham Aslanoğlu hələ həbs olunmamışdı. Bu onun ilk yəqin ki, nüvarı da belə deyə bir ay getdi, bir 3-4 gün otur dincəldi. Elə İlham bəyə əslində baxı dincəlmək ehtiyac lazım idi. Deyənmadan görün, bir ildən çoxdur bu adam, nə məzuniyyəti var, nəyi var. Gecə gündür çalışır, oraya ölsənə, buraya ölmənin həyatına atıb təhlükəyə. Təhlükə də yəni elə ən böyük təhlükə yolda maşın sürməkdir, getməkdə hər şey ola bilər, çalışır. Ona görə də İlham Aslanoğlunun əleyhinə aparılan bu işdə Xanlar Vəliyevin qurduğu bu oyunlar bizi qətiyyən narahat eləmir. Əksinə, mən yenə deyirəm, mən çox sevinirəm ki, bu alçaqlar bu hərəkətlər edirlər. Azərbaycan xalqı getdikcə də nifrəti, kişiliyi, qəzəbi çoxalır, artıb daşır. İnşallah o qəzəb seli günlərin bir günü mütləq daşacaq. Həndəvərdindən çıxacaq, bəh, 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 onda mən görəcəyəm bu alçaqların qatıb gidi deşiklər harada olacaqdır. Təlləsməyin. Hələ ki, meydan onlarındır, hələ ki, söz sahib olardı, hələ ki, dövlətimizin bütün maddi və mənəvi insani resurslarından istifadə edirlər bizim əleyhimizə, xalqımızın əleyhinə. Xalqın hakimiyyətindən xalqın öz əleyhinə istifadə edirlər. Əslən vətənlər, neçə vaxtı cəmiyyətdə xüsusilə də zərər çəkmişlərin öz arasında belə bir qeyri-müəyyənlik var idi ki, görəsən, hakimiyyət şəxsin İlham Əliyevin özünün münasibəti necədir bu tərtərişinə? Hamı ondan gözlüyü də yadırı ki, nəsə danışsın, desin, fikir bildirsin. Zərər çəkmişlərin çoxunda belə bir inam və ehtiqat var ki, güya İlham Əliyevin xəbəri olmayıbdır bu hadisələrdən. İndi xəbəri yoxdur. İndi xəbəri yoxdur ki, nə baş veribdir. Ona görə də tədbir görmür.
Ama dünən deyəsən də Yasir Ağacın baş verən bir təyinat hər şeyə mən bilən nöqtə qoydu. Ağıllı adamlar söz hepək gedir. Qalan insanlar üçün mən əlbəttə nəzərdə tuturam bunun. Söhbət bu təyinatdan gedir. Bir təyinatdan gedir ki, bu barədə Hürmətli Ərəs Noruşlu öz Facebook səhifəsində kiçik bir yazı paylaşır. Mən onu sizin diqqətə çatdırım, sonra davam edək. Ərəsun bəy yazır. Bunun haqqında keçən il oktyabrında yazmışdım. Tətər qətliamının əsas iştirakçılarından biri olmuş Mehdi Hüseynzadədir. O Mehdi Hüseynzadənin şəkilini kim tapsa xahişim atın mənə. Bugün baş prokuror Kamran Əliyevin əmri ilə Mehdi Hüseynzadə Respublika Hərbi Prokurorunun mavinin vəzifəsini təyin edilib. Siz yəqin xatırlayırsınız bizim verişlərdə Mehdi Hüseynzadənin adını zərə çəkmişlər, çəkiblər. Mehdi Hüseynzadə buna qədər Respublika Hərbi Prokurorluğunda İstintaqa Nəzarət Şöbəsinin rəisi olub. Yəni o tərtərdə Azərbaycan əskəri və zabitlərinə lom, taxta, elektrik və s. və s. olanda Mehdi Hüseynzadə o işlərə rəhbəri edənlərdən biriydi hərbi prokurorluqda. Ramiz Mehdiyevin bir sıra kitablarının müəllifi olan yaxın dostunun oğludur bu Mehdi Hüseynzadə. Ərəstun Nuruşlu yazır. Təkrar bir də oxuyuram, diqqətən qulaq asın. Bunun haqqında keçən oktyabrında yazmışdım. Tətər qətliamının əsas iştirakçılarından biri olmuş Mehdi Hüseynzadədir. Bugün Baş Prokuror Kamran Əliyevin əmri ilə Mehdi Hüseynzadə Respublika Hərbi Prokurorunun mavini vəzifəsindən təyin edilib. Mehdi Hüseynzadə buna qədər Respublika Hərbi Prokurorluğunda İstintaqa Nəzarət Şöbəsinin rəisi olub. Ramiz Mehdiyevin bir sıra kitablarının müəllifi olan yaxın dostunun oğludur. Odur ki, Rus Troya adlı administrasiyadan getdi, Amerikadan getdi, ilə məsələ bitmir. Odur ki, Rus Troya adlı administrasiyadan getdi, Amerikadan getdi ilə məsələ bitmir. Hər şey düşündüyümüzdən daha dərin və daha təhlükəlidir. Bu şəkil deyəlim ki, Mehdi Hüseynzadənin şəkildir. Yerləşdiriblər bura. Bu efirdən artıq sahənizi yığışdırmaq lazımdır. Onu da bilmirəm, indi sonra özünlərəm. Dostlar, bu şəkil yəqin ki, onun şəkildir. Mehdi Hüseynzadə. İndi sizə aydın oldu Azərbaycan hakimiyyəti mövqeyi tətirişinə. Xüsusilə mən buradan zərər çəkmişlərdən soruşuram. Sizə indi aydın oldu mu ki, sizin Ali Baş Komandan, Hürmətli Prezident, ay anam, balam dediyiniz, yalvardığınız adam kimdir, mövqeyi nədir? Biz dostlar, bundan artıq şey də gözləmirik bu hakimiyyətdən. Bu istintağın bu gedişi, adamların dindirilməsi, nə bilim, ifadələrin yerində yoxlanması, bütün bunlar hamısı İlham Əliyevin şəxsi niyyətlərinə xidmət edir. Nədir o niyyətlər? Adamlar, yəni haqqında güya iş aparılan adamlar, başda Xanlar Vəliyev olmaqla, bu dəqiqə hamısı İlham Əliyevin onun arvadı Mehriban Əliyevan əlində şantaj elementidir. O da bu dəqiqə əsillər. Görürsən, nə vaxt qərar verəcək bizi tutmağa, tutacaq mı, tutmayacaq mı? Bu müddət ərzində sən vətənləri ilə Əliyev özü, arvadı, onun nəslində, hətta məsələn, ən uzaq qohumun iti belə, pişiyi belə Xanlar Vəliyevə xəbər göndərsə ki, Heydər Əliyev fonduna bir 10 milyon keçir, dərhal keçirəcək. Siz sadəcə hakimiyyətin əxlaqını bilin. Bilin bunlar niyə bu işləri görürlər. Yenə təkrar edirəm, bu adamlar hamısı artıq şantaj elementidir hakimiyyətin əlində. Onlar həm istənilən pulu paranı verəcəklər. Həm də onlar indi İlham Əliyevin bu arvadının istənilən əmrini
icra eləməyə hazırdılar. Özlərini xilas eləmək üçün. Sabah əgər lazım gəlsə, deyək ki, xalq mitin keçirsə, kütləvi tədbirlərə çıxsa, xalqı atəş açmaq lazım gəlsə, həm Zakir Həsənov başlığı altında Müdafiə Nazirliyin, həmin Hikmət Həsənov, Maiz Barxudarov, Xanlar Vəliyevin başlığı altında həmin kütləyə göz qırpmadan atəş açılacaq. Bunu bilin və əmin olun. Ona görə heydərizm bu qaydada idarə edir. Cinayət işini qaldırır, adamları saxlayır. Vahimə içərisində başlayır sonra şəxsi maraqları üçün istifadə eləməyə. Ta o vaxta qədər ki, onun istifadə əmsalı sıfırlansın. Ondan sonra deyir ki, tutur və xalqın qarşısında da özünü istəyir, qəhrəman kimi təqdim edir ki, görürsün, mən neynədim. Əslən vətənlər, 5 il, 6 il bundan qabaq baş vermiş bir cinayətə görə adamlar həbs olunmayıbsa, bundan sonra nə vaxt olursa həbs olunmasalar, ədalət deyil, bunu biləsiniz. İlham Əliyev Azərbaycan xalqına açıq şəkildə düşmənçilik eləyir. Bu hakimiyyət Azərbaycan xalqının düşməni olan bir hakimiyyətdir. Bunun fərqində olmanız lazımdır. Bu heydərizmin mahiyyəti budur. O cinayəti törədən Mehdi Hüseynzadəni götürüb təyin edirlər. Biz deyirik ki, həmin prokuror ləğv edilməlidir. Bunlar cinayətkarları vəzifələrdə bərk edirlər. Niyə? Deyə bilərsiniz mi, niyə? Onlar Azərbaycan xalqına qarşı müharibə hazırlaşırlar, onu bilərsiniz vətəndaş müharibəsinə. Hakimiyyət İlham Əliyev gözəl bilir ki, çox qəşəng bilir ki, xalqına nifrət edir. Azərbaycan xalqı 99% nifrət edir bu adama, özünə, ailəsinə, arvadı, hamısına. Və istənilən an, istənilən məqam düşsə, ilk fürsətdə onu boğazlayacaq xalq. Bunu İlham Əliyev gözəl bilir. Ona görə də həmin gün özünü qorumaq üçün ona sədaqət adamlar lazımdır. Kim ola bilər sədaqət adamlar? Haqqında cinayəti qaldırırsan, onu sarırsan qorxuya, vahimiyə, o hər an həbs olunma təhlükəsi yaşayır və sənin bütün buyruqlarına canbaşla da əməl edir. Bu, heydərizmin 30 ili tədbiq elədiyi siyasət Azərbaycanda. Rövşən Əşbarov var, deyəcək general. Şəmkirdər deyəsən. Adam öldürmüşdü 19-u bundan qabaq. Öldürülən anası qafı-qafı gəzib yalvarırdı, onu qulaqsan yoxuydu. Amma həmin Rövşən Əşbarovun əli ilə bilirsiniz nələr elədilər Azərbaycanda? Xəbəriniz varmı? Amonçuları 120-dən çox amonçunu vəhşi zəstə kimlər öldürdü? Kimlər qıydı bir-birinə silah qaldırdı qardaşlarını? Xəbəriniz varmı? Bu, heydərizmin idarəsi metodudur. Mehdi Hüseynzadənin o vəzifəyə təyin olması həm də baş prokuror Kamran Əliyevin tərtər işlə münasibətin nəticəsidir. Göstərici də əlamətidir. İndi kimsə özünü qanmazlığa qoyub, mənə bağışda, heyvanlığa qoyub, dərk eləməyə bilər, başa düşməyə bilər. Axı, biz dabra düşürük şeylər. Axı, biz insanıq. Axı, Mehdi Hüseynzadə bu cinayət işində şahid kimi ən azı keçməliyikən, sonra da cinayətkar kimi həbs olunmalıyikən, hər bu prokurora mavin təyin olunursa, Kamran Əliyevin imzası ilə, mən Kamran Əliyevin obyektivinə necə inanım? İstəyirsiniz, mən özümü qoyunluğa qoyum. Yox, qətiyyən, belə şey mümkün deyil. Söhbəti nədən getdiyim başa düşürsünüzmü? Cinayətkarı götürüb qoyurlar hər bu prokurorluq mavini. Bu da sənə, Yuriyev günü Rusla şey demişkən, bu da sənə ədalət. İlham Əliyevin, Kamran Əliyevin ədaləti. Nə dərsən? Məsələ budur. Məsələ budur, dostlar. Hələ də zərər çəkmişlər, ümid edirlər ki, İlham Əliyev onun arvadına götürə müraciət edir, Mehriban xanım, İlham Əliyev yalvarır, başa dönür, yadır yarıda. Zərər çəkmişlər hələ də bilmirlər ki, kim kimdir. Təbii ki, mən zərər çəkmişlərə qınamıram, buna görə olan savadı yoxdur bu sahədə. Ola bilmirlər, o siyasətçi deyilər, hoşuna deyilər. Adam eşitib ki, filan kəsində, prezident vəzifəsində oturub filan kəs.
Kime müraciət etməlidir? Nə etməlidir? Deyir, Paşinyandan imdat edən deyil ki. Bugün əzəmətlər İlham Astanoğlu'nun da məhkəməsiydi. Dedim mən sizə, bir tərəfdən bir əlləriyle tərtəd cinayətini törədənlər mükafatlandırılır. Bu bir əlləriyle tərtəd cinayəti açanlar təqib olunur. Bu bir şey demir hələ də xalq olaraq. Bu bir şey deyil demir. Nə vaxta qədər gözləməliyik? Nə vaxta qədər dözməliyik? Bu öz başlanığa dövlətçiliyimiz məhv olur. Xəbəri yoxdur mu? Anlamırsınız mı? Dövlətçiliyimiz əldən gedir. Dövlət belə idarə oluna bilməz. Dövlət belə idarə olunmur. Gültəkin Əsədova bugün İlham Astanoğlu haqqında verilən cinayət deməli o xüsusi ittihamlı işi geri qaytarıb. Biz o dostlarımız hüquq savadı yox deyə bunu başa düşmürlər ki, söhbət nədən gedir? Əsəm edənlər. Gültəkin Əsədova ona görə o işi bugünləri geri qaytarıb ki, sadəcə olaraq sən demə ərzə verən cinayət prosedural məcəlləsinin 293.3-cü maddəsinin tələblərinə əməl eləmir. Yəni ki, ərzə yazanı adını səhv yazıb, ya ünvanını göstərməyib, ya kimisə haqqında İlham Astanoğlu haqqında məlumat tam yazmıb və s. və s. Yəni, texniki səbəblərə görə güya bugün ərzə icraata qəbul olmuyor. Yoxsa İlham Astanoğlu'nun əməlində cinayət təşkil olmadığına görə şikayət rədd olunmuyor, bunu biləsiniz. Məsələ belədir. Deyəsən, texniki nəsə problem oldu, üzrələsə beləyin. Dostlar, deməli, ölkədə baş verən bu hadisələr dönə-dönə göstərir və sübut edir ki, bu rejim anti-xalq rejimdir və getməlidir. Mən bunu neçə vaxtı deyirəm. Bunu siz çoxu da məndən yaxşı bilirsiniz. Amma tərtəş ilə bağlı son baş verən bu hadisələr hər şeyə atı bir nida şərəsi qoyubdur. Bundan sonra Azərbaycan xalqının tərəddü eləməsi zərəsəymiş də daxil olmaqla ay nə bilim prezidentin xəbəri yoxdur, arvadının xəbəri yoxdur. Ay canım sənə qurban bitcə prezident, ay Mehriban belə gəldin, ilham belə getdin, bir şeylə bitdi. Mehdi Hüseynzadə əsəmətənlər tərtər cinayətini törədən adamlardan biri artıq gözünüz aydın olsun oldu. Resiko Hərbi Prokurorun mamini sabah da onu hətta Xanlar Vəliyev yerinə təyin eləsələr qətiyyən təəccüblənmərəm mən. Əslində baxsız elə bizim kimi xalqından belə də oynamaq olar, oynamalıdırlar. İnanın mənə. Bizim kimi xalqı elə ələ salmalıdırlar. Bir xalq gözünü bizim kimi aparır, onu mən özləşdirəm minməlidirlər. Onu qırxmalıdırlar, sağmalıdırlar, qoyun kimi necə işdə istifadə eləməlidirlər. Ola bilsin ki, mənim bu sözüm sizdən kimisə incitsin, kimisə heysiyyətinə toxunsun. Amma reallıq budur. Bir xalq gözünü belə aparacaq, bir xalq ki, tərtər boyda cinayətə qeyizlənib küsələrə axışmayacaq. Bu cinayəti törədənlərin yaxasına yapışmayacaq. Biz zərərsəymiş ki, ona bu işkəncəni verilə yaltaqlanacaq, yarınacaq, ona qulluq eləyəcək. Onun başına, bu xalqın başına bu müsibətlərin açılması elə haqqın ta kəndisidir, haqqın özüdür. Mənə düzgün başa düşün. Haqq əgər təşkilatlanıb, öz haqqını bərpa edə bilmirsə, haqq əgər təşkilatlanıb öz haqqını bərpa etməkdən könüllü yayınırsa, batilin qələbəsi elə haqqın özüdür. Bu belə gedə bilməz. Bu belə getməməlidir. Böyük ətalətli seyrisi çoxluğun hesabına çox ləyəqətli bir azlıqdan məhv olmaq üzrədə Azərbaycanda. Birazdan
ümumiyyətlə müqavimət göstərmə imkanında da olmarıq. Məni bu sonra rahat edir. Məni bu sonra rahat edir. Elə bir məqam yapıcılar ki, dönemden bunu demişim ben size. Hadiseler dönmez karakter alar. Biz özümüzü xilas edə bilmərik. Bilirsiniz de bu insanlar müxtəlif sözlərini intihar edirlər. Mesela adam asandı özünü. Hayat şirin şeydi axı. O asmaq məqam, ölüm məqamına kadar adam qəzəbli özü asmaq da qətiyyətlidir. Elə ki, ip sıxır, nəfəs daralır, boğulma məqabı çatır. İnsan başlayır özünü xilas eləmək niyyəti ilə əl-qol atmağa. Və orasını burasını cırır. Ona görə o özünü intihar məsələlərində, özünü asmaqla intihar edəndə baxırlar bu əlamətlər, asmadan xəbər verir, özünü asmadan. Əgər xəsarətlər varsa, bədəndə üzü gözünü orada burada. Bir de var dəm qazı ilə boğulmayasın vətənlər. Dəm qazı ilə özünü boğan adamlar belə bir his getirirlər. Bu elmi araşdırmaların nəticəsidir bu. Adam elə bir məqama gəlib çatır ki, dəm qazı ilə boğulmaq. O deyir ki, qapalı bir oturur evdə, dəm qazı buraxılır evə, özü buraxır, oturur. O hiss edir ki, ölür, artıq ölür, baxa. Bu çok dəhşətli bir şeydir. Özünü asan adam hiss edəndə ki, özü əl-qor atır, hərəkət edir, xilas eləməyə çalışır, özünü elə bilmir. Dəm qazı ilə boğulanda isə insan hiss edir ki, ölür. İnsan hiss edir ki, işte özü xilas eləsin, amma artıq hərəkət edə bilmir, elə bir məqam çatır ki, dərk edir, amma mərkəzi beyindən signal getmir əllərə, ayaqlara ki, dur qaç, o aş, bağlı çıxış şey yox, belə şey. Görə-görə sakit ölüb gedir. Mənim xalqım bugün bu vəziyyətdən. Mənim xalqım sanki dəm qazı ilə intihar edir. Dəm qazı ilə intihar edir. Bir məqam gələr ki, hamı görərik ki, xilas olmaq lazımdır, hər şeydən gedir, amma artıq imkanımız yoxdur. Artıq azafirdimlər yoxdur. Kim TV'ler yoktu? Simasız TV'ler yoktu dostlar. Senin sözünü deyenler yoktu artık. Seni xilas edecek adamlar yoktu. Seni birleşebilip özünü xilas etmeli olun adamlar yoktu artık. Böyle bir məqam gelebilir. Bugün milyonlar Azerbaycanı tərk vətəndir. Qərib ölkələrdə can çəkir. Can sürüdür. Ömür gedir əldən. Milyonlarla insan. Hamı vətənə qayıtmaq istəyir, amma onları vətənə qoymurlar. Təsəvvür edirsiniz, vətən yoxdur artıq. Vətən sizin üzündə bağlanıb. Amma bizim imkanımız var, hələ də əl-ələ verib, bu vətənə xilas eləyək. Hələ imkanımız var. Hələ hərəkətimiz, hərəkət etmək imkanımız var. Hələ kimlərdə qəpik quruş var. Əl-ələ verib, bu işi görə bilərik. Amma eləmirik. Niyə? Yeri gəlmişkən deyim ki, bizim dostlar, sizin maddi köməyinizə ehtiyacımız var. Maddi dəstəyinizə ehtiyacımız var. Lütfən, efirdə gördüyünüz hesablara bizə yardım edin. Ki biz işi apara bilək, bu proses geri dönməz xarakter almasın. Bu gedişlə yenə deyirəm, elə bir məqam gəlib çıxa bilər ki, xilasımız mümkün olmaz. Düşmən gücdən güclənir Azərbaycanda. Düzdür, Ukrayna hadisələrindən, Putinin taliyindən çox şey asılacaq. O gün mən istəmişə çağırıram ki, o günə hazır olmaq lazımdır. Amma düşmən diş durmur. Görürsünüz, Mehdi Hüseynzadənin o vəzifə gətirib qoyulması, onu göstərir ki, rəqib təşkilatlarını bağlı başdı. Bütün hər yeri albədə. Hər yeri, bütün dövlət orqanlarımız işğal altındadır. Və son vaxtlar bizim kanalın
geniş yayılmaması üçün Azərbaycan hakimiyyəti Azərbaycanda müəyyən bloklaşma işlə aparır. Rusiyada başlayan hazırlar bilirsiniz, Rusiyada artık YouTube bağlayıblar, müəyyən sosial şəbəkələr bağlayıblar. Bizim yəqin ki, efirlər oraya yayılmır artıq, bizi oradan da izləyə bilmirlər. Bilmirəm, bu dəqiqə vəziyyət nəzərdə xarş edirəm, əgər Rusiyada bizi izləyən varsa, söhbət pəncərəsində yazın biz bilək. Rusiyadan bizə baxan var mı bu dəqiqə? Təbii ki, biz işlərimizi böyüdə bilərik. Əgər siz bizə maddi dəstək göstərsəz, biz bu işləri daha da böyüdə bilərik. Adamlar deyir ki, qəbul edə bilərik, müqavilə bağlayarıq. Xulay, bay, maaş verərik, əməkli verərik ki, əbar bunu Moskvadan sağ olsunlar deyim. Hə, sağ olsunlar, sağlam bilirəm hamınızı. Deyim, Moskvadan baxırlar, YouTube işləyir. Deyim, mən YouTube işləyir. Qardaş, YouTube işləyirsə, orada neyə yardım edə bilirsiniz? Deyir, Facebook işləmir, hə? Deyir ki, Facebook işləmir. Qardaşım, əgər YouTube işləyirsə, Rusiyada bizi izləyən dostlar, xahiş edirəm. Mən bilirəm, sizə vəziyyət çətindir. Amma az da olsa, ailə büdcənizə təsir etməyəcək qədər, 1 manat da olsa, 100 rubl da olsa, nə bilim, 50 manat da olsa, yardım edin ki, biz bu işi apara bilək. Əsən vətəndər, dəyərli dostlar, mənim şəxsi problemlərim yoxdur. Burada dövlət 1000 dəfə demişəm, mənə pul verir, mən yaşayıram. Amma bu işləri görmək üçün mən səhər tezdən, bəzən 10 saat, 15 saat otururam kompüterin qabağında, materiallar hazırlayıram, bu gün sizə təqdim edəcəm bəzi materialları. Bunun üçün mənə vaxt lazımdır, mənim enerjim gedir, vaxtım gedir. Mən gedib başqa yerdə işləyib, nəvələrimə əlavə deyək ki, pul qazana bilmirəm, ailəmə əlavə pul qazana bilmirəm. Bunu biləmək mənim üçün çətin deyil. Bu iş amma aparılan bu iş, hava su kimi xalqımıza lazımdır. Artıq bilirsiniz ki, Dağıstanda Azərbaycanda gəlib, Azərbaycan hakimiyyəti insanları vətəninə buraxmır. Bu rejim dəyişmədiksə, heç bir şey yaxşı doğru getməyəcək, onu biləsiniz. Bu rejimin dəyişilməsi zərurətdir, hava su kimi zərurətdir özdə. Gözünüz gömünə başım ölkədə. İlham Əliyev açıq şəkildə sənə xalq olaraq meydan oxur. Bu Mehdi Hüseynzadənin bu təyinatı ki var ha. Bu sənin üzünə tüpürməkdir. Ləyəqətdə tüpürməkdir. İlham Əliyev tüpürür ki, sən kişi deyirsən, insan deyirsən, sən millətsən deyirsən. Mən nə deyirəm, onu deyirəm. Bunun mənası budur. Anlamırsınız siz. Doğrudan Azərbaycanda ilə ən ləyəqət adam İlham Əliyevdə hamını minməlidir. Hə? Sizin qadınlarınız, qızlarınız, mehriban evdə əski kişinin qızıdır. Sizdə soruşuram. Bax, mənə yüzlərlə, minlərlə qadın bazımız baxır. Siz bəyən Mehriban Əliyevdən əski qadınsınız ki, o yağ üstündə beyrək kim üstün, siz də gedib qərb ölkələrdə zülüm çəkib, ağır işlərdə işləyib, ailə dolandırasınız. Əzizən vətənlər, xəbəriniz var mı? Əvvəllər bizim kişilə gedərdilər sezona işləməyə. İndi Azərbaycan qadınları da artıq Rusiyada orada, burada ailə dolandırmaq üçün iş dağında gediblər. Görün bu rejim, heydərizm, bu ailə gətirib mənim millətimi hansı hala saldı. Azərbaycan qadını bugün gedib xarici ölkələrdə halal zəhməti ilə özünü dolandırmaq üçün iş axtarır. Qadın gedir, ha, başa düşün, bizim qadınlar gedir, Azərbaycan qadınlar. Minlərlə belə qadın var Rusiyada. Harca qab yiyir, palta yiyir, onun bunun evini təmizləyir, nə bilim, 30-40 nəfər bizim uşaqla gedib, zamanla işləyirlər, bazarlarda onlara yemək pişirilir evlərdə, neynirlər, qulluq edirlər. Pul qazanma qayıb deyil. O qadınlar namuslu əməkləri ilə özlərini dolandırırlar, amma niyə mənim dövlətim milyardda üzərində otura-otura mənim qadınım belə bir həyat təz keçirsin? Niyə? Siz bugünə də Azərbaycanda bir dənə ingilis qadını görmüşsünüz? Ki, gəlsin orada xadiməli ilə, nə bilim, ev işi yığışdırmaqla pul qazansın. Görmüşsünüz belə bir şey, ingilis qadını. Fransuz qadını görmüşsünüz, alman qadını görmüşsünüz. Yox, görəməzsiniz. Bunlar kişi millətdir bunlar. Bunlar bizim tayimiz deyil. And olsun Allaha. Bunlar ləyəqətli millətdə kişilər. Bir dənə ingilis, rəvə bilməz ki, ingilis qadını getsin. Bir de Azərbaycanda haradasa kiminsə evin süpürməni pul qazansın, ailəsini dolandırsın, qətiyyən, imkan verməzlər.
Kişi daha böyle kişi millettir. Bizim tarihimiz değil ki. İnci mi ne benden? Kişi senin kadının, aran bazın gidip Rusya'da, Türkiye'de, orada, burada hadime işleyir. Dağıya işleyir ona buna. Öz vatanda yok he. Garip ülkelerde, ailesinden kenar. Bala saklasın. Kadın tanıyorum ki ana karı Rusya'da, balası Avrupa'da. Birbirinden habersiz zulüm çekirler. Niye böyle olmalı ki? Niye? Benim devletimin imkanı yoktu ki Azerbaycan kadınına layık olduğu şerati yaratsın. Ay bay ona 1500 maaş bağış versin ki otur uşaq sağırsan da. Bundan böyle iş ne olabilir ki? İngiltere'de ne inirlər? Almanya'da ne inirlər? Ne verirlər kadına uşağa? Sen onu vermezsen ne vermirsen? Ona göre vermir ki sen devletinden, varından, yokundan özün imtina eləmirsən. Hangi millet? Sen özünü kişi kimi aparmırsan ki izlemeli bilsin ki bu kişinin mahalla dayanın anasını aldarlar. Seni de tanımır ki o seni nakişi kimi tanıyır. İlham Əliyev senin nakişi kimi tanıyır. Burada şu sarı hoşgeyre peyser kimi üzüktürüm hamımızdan. Hamımızı mende dahil. O beni tanıyır. Özünü böyle aparır. Ki bir de tal edem dağdaca mece bilirim. Sen kimsin? Sen ne bilirsen kişinin yok, ləyəqətin yoktur. Ne istemeyi eləyəcəm mən? Onu İlham Əliyev gözünün içine baxa baxa bunu eləyir.